Azərbaycanlı kriminal avtoritet Ağbaş Qalib Gəncənski ləqəbi ilə tanınan Qərib Həsənov Rusiyanın Soçi şəhərində dünyasını dəyişib. Bugünün xəbərinə məlumat verilir ki, Qərib Həsənov 23 avqust 2026-cı ildə ailəsi ilə birgə Rusiyanın Soçi şəhərinə dincəlmək üçün gedib. Elə həmin gün Rusiya hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. 24 avqust 2026-cı il tarixində Qərib Həsənovun saxlanıldığı polis məntəqəsində sərhəddində ciddi problem yaranıb. Hadisə yerinə təcili tibbi yardım briqadası çağırılsa da o həyatını itirib. İddia edilir ki, həmin vaxt Qərib Həsənova dozadan artıq ağrı kəsici vurulduğu üçün həyatını itirib. 1976-cı il təvəllüdlü Qərib Həsənov bu gün doğulub boya-başa çatdığı Gəncə şəhərində dəfn edilib. İddialara görə mərhum postsovet məkanında kriminal aləmində Şakro Maladoy kimi tanınan qanuni oğlu Zaxari Kalaşovun yaxın dostlarından biri imiş. Zəhmət olmasa videomuzu bəyənib kanalımıza abunə olun.